Salam dostlar, hoş gördük sizleri. Bugün ipoteka ile sahip olabileceğiniz en ucuz kıymete təklif olunan 4 otaq, 130 kvadratmetreden ibaret bir evi satışa çıxardırıq. Dostlar, bu video dikkatle sona kadar bakın. Bütün məlumatları videonun daxilinde qeyd edeceğim. Gəlin ilk önce proyektle tanışılaq. Gəldik, çıxdıq dəhliz hissəsinə. Bax, karşıda gördüyünüz hissə əsas giriş qapısıdır evə daxil olmaq üçün. Evə daxil olduqda sağ istiqamətdə ikinci mərtəbəyə qalxan pilləkənlər, çox rahat pilləkənləri var. Gəlin bir-bir tanış olaq, mətbəxi ilə, sanitar qovşağı ilə. Dostlar, ilk öncə qeyd edeyim ki, bu ev ipotekaya yararlıdır. Yəni ev kreditlə satılmır, nağd pul şəklində satılır. Bank sizə əgər ipoteka ayırıbsa, bu evə ipotekaya sahib ola bilərsiniz. Çünki bu evin bütün sənədləri qaydasındadır. Yəni, bax, gördüyünüz ki, mətbəx hissədə bahalı mətbəx mebeli yığılıb, qazı, aspiratoru quraşdırılıb, birinci mərtəbənin dəmir barmaqlıqları quraşdırılıb, sanitar qovşaq aksesuarlarla təchiz olunub, işlək vəziyyətdədir, qaz, su, işıq hər biri daimidir, mərkəzi kanalizasiya sistemi var. Bax, pləkanın altında bax, belə bir kladovka üçün yer var, boş ərazi, qonaq otağı ilə tanış olduq, bax, gördüyünüz kimi. İlk öncə gəlin birinci həyəti ilə tanış olaq, sonra hərəkət eləyək ikinci mərtəbəyə. Həyəti də genişdir, həyətinə baxan pəncərə yoxdur, evin pəncərələrinin qarşısı tutulmayıb, açıqdır, gün işığı rahatlıqla düşür. Bax, belə bir fasad görünüşü var, birinci mərtəbə 6 daş kürsüdə tikilib. Dostlar, bir daha qeyd edirəm ki, bizi izleyen dostlarımızdan artıq dərəcədə xahişim var. Yəni, qeyri-ciddi insanlar bizimlə narahat eləməsin, çünki son zamanlar bir şey müşahidə etmişik ki, yəni çox qeyri ciddi alıcılar gəlir. Yəni gedirik ev göstəririk, əziyyət çəkirik, 5-dən 6-dən ev göstəririk. Sonda bizə qayıdıb deyir ki, mənim sabunçuda evim var, gedim onu satım, gəlim buna alacağım. Və yaxud da ki, bəziləri deyir, gedim bank mənə kredit ayırsa, bank mənə gedim bankla danışım, pul ayırırsa gəlim bu evi götürüm. Çox xahiş edirəm, işinizi dəqiqləşdirir, bərk tutun və ondan sonra bizimlə əlaqə saxlayın. Biz də sizlərin qulluğunuzdayıq hər zaman. Gəlin sizlərə münasib qiymətə, ucuz qiymətə, sərfəli qiymətlə, zövqünüzə uyğun, büdcənizə uyğun evlər təşkil edək. Bax, bu yataq otağından eyvana da çıxış var. Bax, belə bir kiçik bir balkon hissəsi var. Dostlar, siz qeyd edirəm ki, mülkünü, evini, kommersiya əmlakını, fərdi yaşayış evini satmaq istəyən real insanlar da bizimlə əlaqə saxlasın. Onlara əmlak işlərində köməkliyi göstərək və bu da sonuncu yataq otağı. Ev Xırdalan şəhərində 119 nömrəli marşrut dayanacağının 50 metrliyində yerləşir. Qiymət 62 min manatdır. Torpağın da evin də sənədi var. Dostlar, ev bundan ibarətdir. Ətraflı məlumat üçün əlaqə saxlayın. Sağ olun, salamat.